49 il əvvəl inşa olunan Şəhidlər Parkı yenidən əsaslı təmir olunaraq sakinlərin ixtiyarına verilib. 269 Böyük Vətən müharibəsində 9 şəhid isə Qarabağ müharibəsində torpaqlarımızın azad olunması uğrunda şəhidlik adını qazanaraq öz adlarını kəndin mərkəzi hissəsində olan Şəhidlər Parkına yazmağı bacarıb. Bu park Bakı-Qazax-Gürcüstan avtomagistralının Tovuz rayonunun Əyyulu kəndinin ərazisindən keçən hissəsində bərqərar olub. 1971-ci ildə inşa olunan parkda təkcə Əyyulu kəndinin 2-ci dünya müharibəsi zamanı şəhid olunanların xatirəsinə birlik rəmzi olaraq abidə ucaldılıb və həmin abidənin 3 güncündə bütün şəhidlərin adları yazılıb. Müstəqillik dövründə isə vətən torpağının darda olduğu bir zamanda da vətən övladları silah sarılaraq torpaqlarımızın müdafiəsinə qalxıblar. Bugün bu park ümumilikdə 278 şəhidin adını daşıyır. Şəhidlər Parkı. Kəndin şəhidləri ilə yanaşı parkda əsrin faciəsi olan Xocalı soyqırımında əks etdirən stend qurulub. 12.000-dən artıq əhalisi olan Əyyublu kəndinin ziyalıları da bu cür parkın yenidən bərpa olunmasına sevindiklərini bildiriblər. 49 il əvvəl park yarandığı gündən onun təmizliyi ilə məşğul olan Məmmədovlar ailəsi də bu gündə təmənnasız olaraq xidmətlərini davam etdirir. Qeyd edək ki, parkda daimi su sistemi çəkilib, oturacaqlar qoyulub, bu isə Əyyublu sakinlərinə yeni il hədiyyəsi olub. Mübariz Hüseynağlı, Əyyublu kənd sakini. Bura bizim ürək ağrısından olan bir dövrdən çıxdı. Elə bil, nə cür deyim, tək bu kəndin yox, ümumiyyətlə, Azərbaycanımızın fəxr olunası bir abidəsi səviyyəsinə qalxdı. Buna görə bütün əməyi keçən hər kəsə öz kənd sakinləri adından təşəkkürümüzü bildiririk. Ümumiyyətlə, belə bir deyim də var ki, millətin dəyəri şəhidinə verilən qiymətdən bəlli olur. Bəli, bugünkü gün bu şəhidlərimizə verilən qiymət o qədər bizi sevindirir ki, belə də olmalıdır. Ona görə ki, onlar canını fəda ediblər. Bu xalqın, bu dövlətin, bu gələcəyimizin var olmağı üçün onlar həyatda ən qiymətli şey olan canlarını qoyublar və onlara hər şey layiqdir. Canımız fəda olsun şəhidlərimizə. Məmmədov Cəmaləddin Mustafaoğlu, 26 il valideynlərim, atam, anam buraya xidmət edib, can qoyublar, baxıblar. İndən belə də bəli, ailəm içində təminatsız buraya baxacam. Bir vətəndaş olaraq.